Nəhəm, ilk öncə təşəkkür edirəm. Yəni bizə efirdə şərait yaratdığınız üçün və hesab edirəm ki, bizim cəmiyyətimiz, insanlarımız və xüsusilə də Ali Baş Komandan, ordunun, yəni silahlı qüvvələrin rəhbəri ona doğru informasiya vermirlər. O özü də dəfələrlə bunu etiraf edibdir və elə danışırlar ki, güya Azərbaycanın bütün güc strukturları çox böyük belə bir uğurlar əldə ediblər. Vəziyyət çox əladır, çox yaxşıdır. Amma sual çıxır ki, hanı nəticə? Ortada nə var? Yəni yalandan o hesabatlar yazmaqla, şişirdilmiş hesabatlarla, amma mən şəxsən tam məsuliyyətimlə deyirəm və bunu mən ölkə başçısına bu məsələni məruzə eləməyi ehtiyatda olan zabit kimi özümün şərəf borcum hesab eləyirəm. Çünki bu məsələləri biz sustuqca mən heç nədən qorxmuram. Yəni Allahın verdiyi candır. Bir gün amma gərək şərəfli Mən yaşayasan siz de və ehtiyatlı olan həqiqətən göz zabitsiniz, elə mi? yumasan. Bəli, mən Dövlət Təhlükəsizliyi Xidmətində işləmişəm. Əvvəlki Milli Təhlükəsizliyi Nazirliyi, sonra Dövlət Təhlükəsizliyi Xidməti. Mən 10 il orada işləmişəm. Bəli. Proseslərin içərisində olmuşam, özüm zabit olmuşam və ehtiyata da buraxılmışam. Lakin ehtiyata buraxılmamın, belə deyək ki, səbəbi həmin orada o qəhrəman müəllim ki danışacaq indi Müdafiə Nazirliyində bəzi şəxslər var. Həmin şəxslər əvvəl Dövlət Təhlükəsizlik Xidmətində çalışıblar. Və orada pozuculuq, intriqa, dövlətin və millətin təhlükəsizliyinə zərər vuran nə əməllər varsa bunlar hamısını eləyiblər. Mən etika xatirinə və qanunu bilirəm, qanunu yaxşı bilirəm. Bəzi şeyləri dövlət sirridir və yaxud da belə deyək, hələ tam açıqlamıram. Yəni o deyir dediklərimin əskiyi var ki, artığı yoxdur. Hələ bəzi şeyləri mən onu lazım gəlsə, müvafiq dövlət strukturlarında açıqlaya Bəli. bilərəm. Amma ictimaiyyətin də haqqı var bilsin. Əvvəla mən bir təklif eləyərdim. Mənim bir arzum var, təklif bir vətəndaş kimi ki, ümumiyyətlə güc strukturları üzərində ictimai nəzarət, ictimai şuralar yaradılmalıdır. Nəyə görə bütün nazirliklərdə, dövlət komitələrində, dövlət komitələrində güc struktur, demək, ictimai şuralar var. Hərçənd onların çoxusu öz adamlarıdır, bəzilərində elə formal yaradıblar. Amma əgər biz demokratik cəmiyyətdən söhbət gedirsə, prezident deyirsə ki, İctimai nəzarət gücləndirilməlidir. O zaman nəyə görə güc strukturları bu vəziyyətdə kənarda qalmalıdır? Nəyə görə? Dövlətin başçısını belə insanlar fəaliyyətinə münasibətini bildirirlərsə açıq şəkildə və Bəli. buna görə təzyiqlərə məruz qalmırlarsa, indi təhqiri demirəm də olmaz. Bəli. Amma tənqid münasibət bildirirlərsə ən ali bir rəhbərliyi və buna görə də söz azadlığı var. Bəli. Yəni biz deyə bilmərik ki, kimsə prezidenti tənqid elədi və onu götürdülər. Belə deyək də cəzalandırdılar. Yəni yox, söz azadlığı var. Amma ben nəyə görə bu güc strukturları, onların rəhbərlikləri özlərini bir toxunulmaz elan ediblər. Elə bir şərait yaradıblar ki, onlara söz demək olmaz. Kimsə onlara söz deyirsə, qorxu mühiti yaradıblar. Dərhal şantaj, onların üzərinə hərəkətə keçmək, təhdid etmək, müxtəlif vasitələrlə təzyiq göstərmək. Biz hansı dövrdə yaşayırıq? Biz bəyəm 37-ci il repressiyalar dövründə yaşayırıq. Müasir demokratik bir dünyanın bir hissəsi olan Azərbaycanda açıq, azad sözə görə, insana tənqidə görə, tənqid də deyil də, yəni insan gördükləri neqativləri ictimailəşdirirsə, buna görə insanlara təzyiq göstərilməsinə qədər Əlbəttə, doğrudur. doğru Mən deyim. ictimai şuraların yaradılması, Dövlət Təhlükəsizliyi Xidməti üzərində, Müdafiə Nazirliyi üzərində ictimai şuraların özünə neytral şəxslərdən və tənqidi mövqedə olmuş obyektiv şəxslərdən ibarət dahi öz adamlarını yığıb formal olaraq bu. Onun tərəfdarıyam. Qoy hesabat versinlər. Məsələn, Azərbaycan Respublikasının cəsarətlə də deyirəm və Ali Baş Komandanıma məruzə eləyirəm bunu mən. Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətindən dövlət büdcəsindən nə qədər pul ayrılır ildə? Milyonlarla böyük vəsait. O məbləğin qarşılığında Dövlət Təhlükəsizlik Xidməti hansı Azərbaycan vətəndaşının, dövlətinin təhlükəsizliyini təmin eləmək üçün hansı işlər görübdür? Hesabat versinlər cəmiyyətə. Məxfilik pərdəsi altında gizlənməsinlər. Azərbaycanın bugün təhlükəsizliyi və ölkədəki sabitlik şəxsən Prezident İlham Əliyevi, mən bunu mübaliğəsiz deyirəm, bu prosesləri, siyasi prosesləri analiz edən şəxs kimi deyirəm. Şəxsən onun əziyyətinin, zəhmətinin beynəlxalq güc mərkəzləri ilə, yəni normal münasibətlər qurmaq zəhmətinin bəhrəsidir. Bu Azərbaycanın güc strukturlarının belə rolu deyil. Və orada
bir çox proseslər, yəni prezidentə şişirdilmiş məlumatların ötürü göndərilməsi, kadr heyətinin bərbad vəziyyətə olması. İndi işləmişsiniz də, mən istəyirəm ki, detallara varasınız. Nə negatiflər var orada? Bayaq deyirsiniz ki, intrikalar var, negatiflər var. Konkretləşdirir. Məlumə verəndə yəqin ki, o şəxslərin adını çəkəcək. Mühakimədə mən kənara çıxıram. Şəxsən Nəzimətdin Sadıqov bizim ordumuzu şəxsi ambisiyalara görə idarə edir. Öz şəxsi ambisiyalarından idarə edir. Öz maraqlarına görə idarə edir. İnanın, mən tam səmimi deyirəm. O bizim zabitlərə qarşı, sabahlı zabitlərimizə qarşı. Həmişə o adamda kin olur. Kiduriyyət olur. Yəni bu adamı mən tanıyıram, mən bilirəm mən. Mən onu başqa bir adam olsaydı, başqa bir ordunun nümayəndəsi olsaydı, deyərdim mən bunu danışır. Ancaq mən bu ordunun içində olmuşam. Mən bunu, bütün faaliyyətlər hamısı mənim gözümün qabağındadır. Zakir Həsənovun şəxsi katibliyi təsəvvür edin, bu adam 17-ci ildə gəlib, qadın. 3 il ərzində şəhərin mərkəzində həmən bu şəhəri bazar arxasında buna mənzil verirlər. Müdafiə Nazirliyində cəmi 5 ildir. Şadiyə Həsənova. Deyirsən, sizin deyəcək sözünüz var. Siz yaxın tanıyırsınız, mı xanımı? Bəli, bəli. O qadınla mən Dövlət Təhlükəsizlik Xidmətində bir yerdə işləmişəm. Və tam belə əsaslandırıram fikirlərimi, bunu sübut eləməyə hazıram. Bu barədə mən dövlət başçısına da yazmışam. Təkcə onu yox, onun ətrafında yaratdığı şəbəkə. Bu şəbəkə sonradan məlum olub ki, gedib Müdafiə Nazirliyinə çıxıb. Bu Dövlət Təhlükəsizlik Xidmətini göyə yaratdı, indi getdi Müdafiə Nazirliyinə. İndi Müdafiə Nazirliyində katibliyin rəisidir, eləmi? Katibliyin dedinizmə? Mən tanıyır da, tanıyır, yoldaşım. Müdafiə Nazirliyində katibliyin rəisidir. Bir iki öncə biz... Verişdən öncə bizim Nəzəkə xanımla bir balaca diskusiyamız oldu, söhbətimiz oldu. Həqiqətən də bir şok bir xəbər eşitdim. Ona görə mən dedim ki, bunu, bu hökmən bunu efirdən səsləndirmək lazımdır. Həmən o Şadiyə Həsənovun yoldaşı bizdə Müdafiə Nazirliyində mühüm bir postdur, özü də general rütbəsini daşıyır. İndi siz davam edin, mən aha, sonra... Buyurun. Qorunluq məsələsini yəqin sonra qayılacaqsa, deyilmi? Bəli. Oğulların o qorunluq... Yox, mən indi... Bu qadın, bu... yəni, Yerevandandır. Deməyinə görə deyil, məlumatlara görə bunun qaynanası ermənidir. Yəni, o dediyi, o generalın anası ermənidir, elə deyilmi? Elə deyil, bəli, bəli, elə deyil. Məlumatlara görə, bəli, bu ermənidir. Bu şairlər yayılır, deyilir, bəli. Bəli. Adı sonradan dəyişib. Bu adam dilinlə deyirdi ki, mən həmin Şadiyə Hüseynova, mən türklərə nifrət edirəm. Bu adam türk adı gələndə, yəni inavijo deyir türkü. Bax, belə bir münasibətdir. Ondan sonra bunlar, deməli, bu ər-arvad işlədilər Dövlət Təhlükəsizlik Xidmətində. Vəzifə funksiyalarının qətiyyən öhdəsindən gəlmirdi. Yəni bu erməni dili bilir. Mən burada istəmirəm dövlət sirri olan detalları açıqlayır. Lazım deyil, onu açıqlamaq. Onu deyirəm ki, yəni vəzifə funksiyasını bilərəkdən, yəni icra eləmirdi. Və yaxud da bilməyərəkdən, yəni ya işini bilmir, və yaxud da bacarmır, və yaxud da eləmək istəmir. Dəxli nədir ki, bu adam işini, vəzifəsini yəni ki, həyata keçirə bilmir uğruna, eləmir. Və deyirdi ki, biz erməni qohumlarımızla, qonşularımızla bizim çox yaxşı münasibətimiz olur. Biz ermənilər, mən bugün də onları görsəm, onlara qarşı heç bir, inanın Allah şahiddir, bax. Mən heç bir onlara deyir, qarşı bir münasibətim yoxdur. Yəni, mən ermənilərə kifayət qədər belə layal, yaxşı münasibətdir. Həmişə erməni qonşularını çox sevgiyinə xatırlayırdı. Bu adam və onun ətrafında, hansı ki, bu indi gedib Müdafiə Nazirliyinə, amma onun ətrafındakı o şəbəkə Dövlət Təhlükəsizlik Xidmətinin bir idarəsində qalır. Mən bu iddialarımın hər birini istənilən yerdə çağırsına mən sübut eləməyə, adbad deməyə hazıram. Yəni, dediyim boş sözlər deyil, faktla danışıram. O şəbəkə orada baş idarə rəisinin müavini, orada bir rəisdir, rəis dünya vecinə döyüldə, bu oturub özünü çəkib, karol oturub və general. İdarələrin birində mən danışıram. İndi ümumi strukturu mən təbii ki, vəziyyəti bilirəm ki, ümumi nədir, amma həmin konkret idarələr. Bu rəisin dünyadan xəbəri yoxdur. 2-3 şöbə rəisi, baş idarə rəisi, bu baş idarə rəisidir dediyim rəis. Ona nə gəlib məruz edirlərsə, o da o cür düşünür də. Yəni bu adamın belə bir düşüncəsi bundan ibarətdir. Bu həmin o Şadiyənin şəbəkəsi, deməli, baş idarə rəisinin müavini, ondan sonra 51 yaşında qadındır. Qadınların hərbi xidmət keçməsi son müddəti neçədir? 46 səhv eləmirəmsə də, 46-47 yaş. Bu 51 yaşında savadsız, onun rəfiqələrindən biridir də orada. İntriqalarla məşğul olan, heç bir savadı olmayan, yəni mən bunu çağırsınlar, hamımızı yığsınlar, onların savadsızlığını mən orada sübut edeyim də, yəni belə. Savadsız 51 yaşına qədər hərbi xidmətdə ilişib qalıb bu qadın. Heç bir işdə görmür.
Ve eləcə də orada var, o strukturda, yəni mən ad-bad bunları deyə bilərəm. Bu arada adamlar uzun sözün qısası, yığışıblar ona. Dövlətin təhlükəsizliyi üçün, inanın, bunlar heç bir iş görmürlər. Onların aylıq vəzifə maaşını qaldırsınlar, baxsınlar, kifayət qədər böyük maaş alırlar. Və o maaşın müqabilində cəmaata 190 manat verməyə dövlət çətinlik çəkir. Ondan sonra böyük problemlər var bugün sosial vəziyyət. Bunlar çox böyük məbləğdə öz savadlarınla, öz o savadsızlıqlarınla daha doğrusu belə deyək də uyğunlaşmayan yüksək maaş alırlar. Hələ mən o demirəm də, həlli qotalar və s. imtiyazlar və s. Onun müqabilində bunlar dövlətin təhlükəsizliyi üçün nə iş görürlər? Heç bir iş görmürlər. İnanın ki, gördükləri çox elə belə də başaldadıcı işlər. Yəni bu və bax bu adamlar orada kök salıblar, savadlı işçilərə qarşı orada başlayırlar. Bir savadlı işçi gələn kimi onu sıxışdırıb çıxartmağa, oradan intriqa yaradırlar. İşgüzar mühiti tamamilə pozurlar. Şəxsən mən özümün savadıma, yəqin ki, mən tanıyanların şübhəsi olmaz, təvazökahda öz olmaz. Mən 5 xarici dil bilirəm. Almanya'da gedib təhsil almışam, elə xidməti həddindən və digər də, yəni mən istəmirəm özümü sadalayım. Bakı Dövlət Üniversitesi fərqlənmə diplomundan bitirmişəm, magistratura. Mənim kimi bir işçini, bunlar başlarlar orada intriqa qurmağa. Və təsəvvür edin ki, danos yazırlar, danos yazırlar savadlı işçilərdən ki, biri də mən olmuşam. Bu danosun cavab gəlir ki, bəs bunu əsaslandırın, əsaslandıra bilmirlər. Mən əgər kimisə haqqında söz deyirəm, onu əsaslandıra bilmirəmsə, bu böhtan sayılır. Bəli. Və bunlar bu böhtanın qarşılığında, axırda mən bu mühitdən yoruldum, bezdirdilər, o cür təhrik edirlər ki, insan ərizəsini yazdırırlar. Özün könüllü gedirsin. Məcbur elədilər ki, şantajla ki, ərizəni yaz, yoxsa sən statiyayla çıxardacaq. Təsəvvürün o dərəcədə. Dövlətin təhlükəsizliyini təmin eləməli orqanda görün nələr baş verir. Və oranın eybini örtən o məxfilikdir. Məxfili pərdəsi altında gizləniblər. Amma mənim millətim, Ali Baş Komandanım bilsin ki, orada nələr baş verir. Bufetdə qadınlar konyak içir həmin idarədə. Həmin o Şadiyə və rəfiqələri, deməli, kofeylə fala baxırlar. İnanın Allah şahiddir, kofeylə fala baxırlar. Bu deyir ki, mən Yerevanda ermənilərdən öyrənmişəm bunu. Oturur əməkdaş, rütbə daşıyan. Əməkdaş kofe ilə fala baxır, digər negativ hallar, cadularla, cadugərlərə gedirlər, raport yazıb Qubaya, dağ yahudisi cadugərin yanına. İndi həmin xanım üzr istəyirəm, bizdə Müdafiə Nazirinin katibinin rəisi də Palkon rütbəsini daşıyır. İnanın, savadsız Ermənistanla bağlı heç bir iş görmür bu adam, görmək istəmir və ermənilərə məhəbbəti var. Və onun dəstəsi bu gündə, o gedib özü Müdafiə Nazirinə, onun dəstəsi həyat yoldaşıdır. DTX-də qalıb, bəli. Onun həyat yoldaşı dedizmi erməni əsillidir? Belə bir məlumat var ki, elə deyilmi qəhrəman müəllim? Onun barədə bizdə siz... şairlər gəzir belə. Ümumiyyətlə onun ərinin anasının erməni olması məsələsi. Nəzəkət xanım ola bilər ad familiyasını dəyişib, nə edibdi? Heç Azərbaycan dilini düz əməli bilmirlər onlar. Azərbaycan dilində erməni ləhcəsindən danışırlar. Erməni dilini yaxşı bilirlər. Bilsin, düşməni də dilini bilmək lazımdır. Bu pis hal deyil. Amma ondan düşmənə qarşı istifadə eləmək lazımdır. Yoxsa oturub istifadə eləmirsənsə, oturub baxdığını ancaq təmiz azərbaycanlılara, təmiz millətçi insanlara, vətəni sevən savadlı insanlara orada quyu qazmaqla keçirdiyib, başlayırlar şantaj, danos yazmağa, yəni heç bir günah olmayan insan günün birində, təsəvvür edin ki, mən işdən çıxanda hərbi xidmət keçmənin bütün müddəaları pozulub. İşdən çıxanda çox qısa deyil. Məsələn, bir üç dəfə söhbət eləmədilər də əməkdaşla ki, bu əməkdaş, sən nəyə görə çıxırsan? Çünki mən dövlət sirrinin daşıyıcısıyam. Bu, hələm bu adam işdən çıxa bilməz. Bu adamla yəni söhbət olunmalıdır, çalışmalıdır ki, işdən getməsin, əgər xüsusi bir zərurət yoxdursa. Çünki bu adamı dövlət bir yaxşı əməkdaşı yetişdirmək üçün illər tələb olunur da. Bunların şəxsi ambisiyalar ucubatından, bəlkə də bu bir tapşırıqdır, mən bilmirəm haradansa ola da bilər, bu da istisna olunmu. Və heç bir söhbət olunmayıb orada, mən təsəvvür edin ki, vəzifəni qoydun, çıxdın, getdin, vəssalam. Yəni, nə tibbi komissiyadan keçməlidir əməkdaş ki, bəlkə bu xəstəlik qazanıbdır xidmət müddəti ərzində. Bəs Nəzakət xanım, siz orada o vaxt işdən azad olunanda, niyə vaxtı danışmadınız da yazdınız? Amma ictimailəşdirmədiniz. Mən məsələn ictimailəşdirmirdim. Neçənci ildən gedir söhbət? 2016-cı ilin noyabrında mən çıxdım, Ləman xanım. Ondan sonra, əvvəla oradan çıxanda, bir mən ümid edirdim ki, bunlar ayılanlar və səhvlərin başa düşərlər ki, bu olmaz da, bu cür davranmaq olmaz. Biz bilirik ki, Azərbaycanda nə qədər maraq olan böyük qüvvələr var, xarici ölkələr var və onlar dövlət sirrinin daşıyıcısı olan insanı, sən qadın xeylağını təminatsız
himayesinde az yaşlı xəstə körpə uşağı olan adamı çölə atırsansa, yəni təhrik edirsən. Mənim heç bir səhvim olmayıb. Heç bir səhvim olmayıb. Olsaydı çoxdan qoyardılar ortaya. Yəni mən vətənimə, millətimə, dövlətimə sədaqətlə və şərəflə xidmət eləmişəm. Onu da sübut edirəm odur ki, çıxartsınlar orada mənim indiyə qədər ki yazdığım analitik araşdırmalar, təhlillər, işlər yəni ortadadır, də, fakt ortadadır. Amma bu hal niyə baş verdi? Bu hal niyə baş verir? Çünki orada o cür bax adamlar yığılıblar. İnanın Allah'a, çox savadsız, elementar savadsız bir insanlar, çox savadsız. Yığılıblar. Təsəvvür edin ki, özləri hər il xidmət müddətlərini uzadırlar. 51 yaşa qədər tutalım orada bir əməkdaş qadın var, xidmət edir. Baş idarə rəisinin müavini var, savadsız. Digərlər orada bir dəstədir, şəbəkədir. Bunlar yəni şəbəkə yaradıblar. Ondan sonra yalanlar məlumatlar yazırlar. Qəzetlərdə, saytlarda gedən məlumatı böyük bəhbəhlə göndərir prezidentə. Bu məlumatı prezident administrasiyasında bəyəm saytlar oxumurlar, oxuyurlar da. DTX-nin bir strukturu, oranın adından gedən sənəd əməliyyat məlumatlarına konkret prezidentə gedirsə instansiya, bu sənədlər təhlildən başqa da əməliyyat məlumatlarına və bir neçə mənbələrə əsaslanan ciddi məlumat olmalıdır. Saytlardan, qəzetlərdən olan məlumatı bəyəm prezident administrasiyasının müvafiq şöbə uzunluq məruz edir də ölkə başçısına. Yəni ki, bunlar təsəvvür edin, mən işdən çıxanda bütün hərbi xidmət keçməli müddəaları pozulub. Yəni əməkdaş, yenə deyirəm, dövlət sirrindaşıcısı. Keçməli idi med komissiyası, tibbi komissiyadan keçməli idi hərbi həkim komissiyasından ki, bəlkə bu adamın səhhətində hansısa problem yaranıb xidmət müddətində ona kompensasiya verilməli idi. Bu olmayıb. Heç bir söhbət, profilaktik söhbət olmayıb. Protokol tərtib olunmalı idi. Heç bir şey, bütün qanun pozuntularına müşahidə olunan və mən fikirləşdim ki, mən bu məsələni məhkəmə daşıyıb, kompensasiya tələb edir. Avropa İnsan Hakları Məhkəməsinə qədər apara bilərəm, orada kifayət qədər böyük miqdarda kompensasiya ala bilərəm. Yaxşı, bu sabah Avropa İnsan Hakları Məhkəməsi mən haqlıyam, mənim haqqımı bərpa eləyəcək. Və sonda Azərbaycan dövlətinə lazımdır ki, hansısa şadiyə görə, onun dəstəsinə görə, o dəstə indi də oradadır, Dövlət Təhlükəsizlik Xidmətinin bir idarəsində bu dəstə fəaliyyət göstərir. Mən bunları adıbat deməyə hazıram. Efirdə mən ki, onları şərəfləndirib, adları çəkmirəm. Yəni sizin işlədiyiniz dövr, mən səhvləmirəmsə, Mədət Quliyevin vaxtına təsadüf eləyir, eləmi? Mədət Quliyevin dövrü olubdur, Mədət Quliyevin də dövrü olubdur. Yəni iki nazirin dövrü. Amma siz o rəhbərliyə müraciət etməmisiniz, deməmisiniz ki, burada bunlar sizi bu cür, bu şəkildə sıxışdırırlar. Belə bir vəziyyət yaradılar. Rəhbərlik bilirsiniz necədir? Rəhbərlik təzə gələndə dedi ki, hər bir işçiyə mənim qapım açıqdır, buyurun gəlin, kimin nə söz olsa. Sonra o qapılar bağlı oldu. Yəni, o, sən demə bu elə belə söz imiş. Və orada artıq o dəstə nə fəaliyyət göstərir, o qədər insanlara, yəni haqqına girib. Kimdən bunlar görür ki, sabahlı işçidir, bu adam perspektivli işçidir, bunu sərəncama göndərdirlər, gedirlər, yalanla məruzə eləyirlər. Yəni, dövlət başçısına da bunlar yalanla elə arayışlar göndərirlər ki, yəni bu sənədlər heç ortaya çıxarılası deyilir, çox savadsız aşağı səviyyədə. İntriqalarla məşğuldurlar və Azərbaycan yəni, dövlətinin büdcəsindən ayrılan o vəsait, vəsaitin müqabilində bunlar dövlətin təhlükəsizliyi üçün nə iş görürlər? Bax, həmin idarə və ümumiyyətlə dövlət təhlükəsizlik xidməti. İcra başçısı tutmaqdan başqa, bunların son ümumiyyətlə neçə illərdə hansı fəaliyyəti var? Mən bir dəfə bunu barədə yazmağa cəhd elədim. Mən də saxta profillərdən şantaj elədilər, o profilləri indiyə qədər də mən saxlamışam. Saxta profillərdən şantaj elədilər, gör məni kimsə hansı məmur məsəl üçün belə deyək də təhrik eləyib buna, deyir, mənim gör əlaqələrim var. Mənim elə əlaqələrim olsaydı, mən əlaqələrimi istifadə edib özümə bir pensiya yaxud da bir hansısa təminat həyata keçirərdim də. Mənə görə kimsə orada, bunu siz sübut eləyin, dediyinizi sübut eləyin. Başladılar mənim haqqımda nüfuzdan salıcı məlumatlar saxta profillərdə, saxta şəbəkədə, sosial şəbəkədə, saxta hesablardan yazmağa. Mən də dərhal bildim ki, bunu eləyən bunlardır. Bunu eləyən bunlardır. Yəni, dövlət, demək, mən prezident administrasiyasına yazdım, oradan onlara gəldi ki, bu məsələ araşdırılsın. Məsələ araşdırılmadı, özlərinə sərf eləyən bir cavabı ümumi mücərrəd ifadələrlə yazdılar, göndərdilər. Yəni, bax, bu cür insanların hüquqlarını pozurlar. Sən öz bir qadın əməkdaşının hüququnu müdafiə edə bilmirsən, savadlı bir qadın əməkdaşı, dövlət sirrini daşıyan adamla, hansısa bir o Yerevandan gəlmiş, mənşəyi məlum olmayan qadının yaratdığı şəbəkənin köməyi ilə sən hüququnu tapdalayıb kənarda qoyursansa, bu cəmiyyətin təhlükəsizliyini, millətin təhlükəsizliyini siz necə təmin edə bilərsiniz? Və necə təmin edə bilərsiniz də? Hər şeyin sonu gələcəyi, amma dövlət başçısının yəni, etimadını belə adamlar
mənafeyini tapdalayırlar. Bunlar bu cür hərəkətlərlə xələl gətirirlər. Və Azərbaycanın təsadüfü deyil ki, xarici ölkələrə casusluq edən şəbəkələri xarici ölkələrə xüsusi xidmət orqanları araşdırıb Azərbaycana məlumat verib ki, məsələn, İstanbulda başqa dövlətin mənafeyinə xidmət edən bu təşkilatın üzvləri olublar. Da, əməkdaşlar olub, dedik əməkdaşı. Sənin özün harda necə olur ki, daxildəki casusları, xainləri aşkar eləyə bilmirsiniz? Amma durub ancaq intriqalarla məşğuldurlar. Çox savadsız, kadr heyəti haqqında da, əksəriyyət haqqında. Deyirəm, lazım gələn yerdə də dediklərimi gəlib sübut etməyə hazıram. Dediklərimin hər birini, yəni fakta əsaslanır. Və buradan da xəbərdar edirəm ki, mənə qarşı hansısa təzyiq olarsa, mən öz təhlükəsizliyim üçün cənab prezident İlham Əliyevdən təminat istəyirəm. Çünki o konstitusiya andı çıxdı Qurana əl basıb və deyib ki, mən hər bir Azərbaycan vətəndaşının, yəni prezidentiyəm. Mənim də prezidentimdir, hər kəsin prezidentidir. Və dövlət başçısı da bizə müraciət edir insanlara ki, bildiklərinizi deyin, mənə yalan məlumat verin. Mən də bildiyim bu məsələləri bölüşdüm. İndi gerisi qalır artıq hansı tədbir görüləcək. O barədə artıq söz belə deyək də ali rəhbərliyində. Buyurun, sizin deyəcəkləriniz hələ var, mən səhvləmirəm. Bəli. Rəzəkət xanım danışdı, mən diqqət qulaq asdım. Məsələ olduqca ciddidir. O, Şadi Həsənovun yoldaşı bizim müdafiə nazirində vəzifəni adını çəkməyəcəm, ancaq çox mühim bir post tutur. Dərhal onların fəaliyyət araşdırmağa. Mən eyni zamanda ölkə başçısına xahiş edirəm. Mən bunu elə belə demirəm. Çünki bu insanların fəaliyyəti, kökü, soyu araşdırılmalıdır. Hərçənd şairlər gəzirdi, ancaq artıq bəlli olur ki, bu insanların həqiqətən də ermələrə böyük bir simpatiyası varsa da... Mən qulaqla eşitdiyimi dedim də. Yəni, bu insanla bir yerdə xidmət eləyib, Nazikət xanım o daha yaxşı bilir. Ancaq mən bunu bu tərəfin deyirəm. Yəni, onun hər ikisi bursa bizim müdafiə nazirində çalışır. Yoxlamaq lazımdır, araşdırmaq lazımdır bunlar kimdir. Bunlar ümumiyyətlə orduya kimin vasitəsindən gəlib düşürlər? Kim bunların himayədarıdır?